Seyit Şuşinski. Bütün Azerbaycan onu bu adla tanıyır. Bu il onun 125 yaşı tamam olur. Maraqlıdır. Cabbar Qaryağdı oğlu ilə qonşu olub uzun müddət Seyit Şuşinski. Və toylardan birində bir dəfə onun ifasını eşidib və əllərini göyə qaldıraraq dua edib. Şükür Allaha, indi rahat ölə bilərəm. Çünki mənim sənətimi davam etdirəcək ardıcılığım var. Bu Seyit Şuşinskidir. Deyərək, həmin toyda öz qavalını Seyit Şuşinskiyə hədiyə edib Cabbar əmi. O toy isə Şəmsi Əsədullayevin qızının toyu imiş. Çox qeyri-adi bir insan idi. Çox səxavətli bir insan idi Seyit Şuşinski. Deyilənlərə görə, Azərbaycanda Sovet hakimiyyəti qurulmazdan öncəki dövrə qədər tez-tez Tiflisə səfərlər edərmiş və bu səfərlər zamanı bir sıra konsert proqramları ilə çıxış edərmiş. Məhz bu səfərlərdən birində Tiflis şəhərində o əyninə frak geyinir, ağ əlcəklər taxır və royallə tarsız və kamançasız muğam ifa edir. Bu yenilik idi. Ona qədər heç kəs belə etməmişdi. Yenilikləri etməkdən heç zaman çəkinməzdi və ömrünün sonlarında onun indigodan xüsusi tikdirildiyi bir kostyumu var idi. Qara köynə ilə geyinərdi və başına heyva çiçəyi dərisindən papağa qoyardı və fil sümüyündən hazırlanmış dəfi ilə və bir də əsası ilə gələrdi Seyit Şuşinski. Bu ad Azərbaycan mədəniyyəti üçün, Azərbaycan incisənəti üçün hədsiz dərəcədə əlverişli və hədsiz dərəcədə vacib olan bir faktordur. Seyid əmi, ad gününüz mübarək. Platon demişdi ki, человек животное общественное, yani insan bir sürü heyvandır. Heyvan özür dilerim. Ben bu sözleriyle mektubatı tehkir edemek istemiyorum. Bu kadar şeklin arasında gözüm Rıza Bey'e sataştı. Mustafa Merdanov bu il 120 yaşı tamam olur. Tiflis'də dünyaya göz açıb 1894-cü ildə. Maraqlıdır. Deyilənlərə görə o əsl sənət fədaisi idi. Və dilində müəyyən qədər danışığında qüsur olmasına, pəltəklik olmasına rəğmən səhnədə bunu heç kəs heç zaman hiss etməyib. Çox səlis danışığı vardı və özünə məxsus bir ironiyası vardı Mustafa Merdanovun. Onun ifa etdiyi rollara diqqət yetirsəz, birinin digərinə qətiyyən bənzəməyəcəyini görəcəksiniz. Və bir də Mustafa Merdanov əsl sənət fədaisi idi. Zəfər Neymətovla bərabər aktyor evinin yaranmasında onların çox böyük xidmətləri olub və maraqlıdır ki, məhz Mustafa Merdanovun 120 illik yubiley ilə əlaqədar aktyor evinin kiçik səhnəsinə Mustafa Merdanovun adı verilib. Onun ifa etdiyi obrazlara baxmaq indi çox maraqlı və çox gözəldir. Amma ifa etdiyi rollar arasında biri də var, çox sadə bir insanı, Əhməd Hardadır bədii filmində yaratdığı bir obrazdır, Məmməd obrazı. Məmməd, səndə ziqimət zər var. Mənim oğlum da yaxşı zərgardır. Bakıdan məxsus onun üçün gəlir. Nə danışırsan şirin? Nəzər, nəzər gər. Məmməndə qızıl hardandır? Səndə elə qiymətli cavahirat var ki, ayrı heç bir dövlət lazım deyil. Şirin, çaşmısan nədir? Bilmirsən məyər, mən bir həsirəm, bir məmməsəsi? Amma əslində onun çox böyük var dövləti var idi. Mustafa Merdanovun var dövləti, bax, bunlardır. Bura bax, abala zəhmət haqqı sənin niyə olur? O ki, arvadın şövkətin pullarıdır. Bəs arvadım şövkət kimindir? Sahiyə gedirəm, xurəni ye. Bu nə filodur? Yağ getir. Filov pişirmək də bilmirsən. Bəyənmirdim, özüm pişirirdim.
Bu şekillerden gözümü çekebilmirəm Barat Hanım Şekinskaya. 1914-cü ildə Qarabağda dünyaya göz açıb. Çox adlı sanlı və çox samballı bir nəsildən idi Barat Hanım. Atası Həbib bəy İbrahim xanın nəslindən idi. Anası isə Əbdürrəhim bəy Haqverdiyevin əmisi qızı idi. İlk xanım aktrisalarımızdandır ki, çox gənc oğlan uşaqlarının obrazını səhnədə yaradıb. Onunla bağlı çox əfsanələr və çox maraqlı əhvalatlar var. Onlardan bir ikisini sizə söyləmək istərdim. Romeo və Juliettada Juliettanın obrazını yaradırdı. Əhməd Cavadın tərcüməsində idi, şeir formasında idi. Artıq Əhməd Cavad repressiya olunduqdan sonra Sabit Rəhman yenidən bunu nəsrlə işləyir. Tamaşaların birində ikinci hissəyə çıxarkən sözlər yadından çıxır və mexaniki olaraq Əhməd Cavadın şeirlə yazdığı hissələri söyləyir. Bu hadisə 1941-ci ildə baş verir. Həmin o dövrdür ki, Barat xanımın o zamanki həyat yoldaşı Şəmsi Bədəlbəyli ev dustaqlığında idi. Bu iş Mir Cəfər Bağırovun Barat xanıma olan münasibətinə görə acılı nəticələnmir. Qulaq asın. İkinci gecədir ki, evdən qaçırsan. Yadından çıxartma ki, 5 uşaq atarsan. Az bir deyən ey. Bəsdi qutardı. Boşanıram. Necə? Boşanıram. Şəmsi Bədəlbəyli ilə nigahları pozulduqdan sonra Barat xanım depressiyada olur və teatrı buraxıb Gəncəyə qayıdır. Mir Cəfər Bağırov tamaşalara tez-tez gələrdi və dram teatrının səhnəsində Barat xanımı görmədikdə teatra zəng vurur Ədil İskəndərova və maraqlanır. Şekinskaya hardadır? Ona söyləyirlər ki, o teatrdan uzaqlaşır və Gəncəyə gedib. Hökmən onu geri qaytarın. O yenə də səhnədə olmalıdır. Və məhz belə Barat xanım səhnəyə qayıdır. Amma onun səhnədən tamamilə getməsinin də bir əhvalatı var. Məşqlərdən biri zamanı o əsnəyir və öz-özünə söyləyir. Əgər aktrisa səhnədə yuxusu gəlirsə, məşq zamanı o artıq aktrisa kimi çalışa bilməz və beləliklə səhnə fəaliyyətinə xitam verir. Böyük sənətkardır. Tutuşdu qəm oduna şad gördün köyüm müqəyyid oldu o azad gördün köyüm ay aman ay ay ay. Elmi nəsimi çəməni can bəvəd, rəvyəhəyi rəvzəyi rizvan bəvəd, hər ki bəsər çəşməyi dalmış rəsi, avbi həyati əbədi rəvçəsi. Səməd Vurğun adına Azərbaycan Dövlət Rus Dram Teatrı. 1921-ci ildə Tənqid Təbliğ Teatrı burada yerləşirdi. Hacı Ağa Abbasov həmin teatrın bədii rəhbəri idi. Həmin ildə bura çox istedadlı bir gənc gəlir. Onun teatrda, daha sonraki dövrlərdə başqa səhnələrdə, eləcə də Azərbaycan kinosunda yaratdığı obrazlar əfsanəyə çevrilir. Mən onu Rusiya kinematografında və teatrında olan Georgi Milyara bənzədirəm. Həm xarici görkəmcə, həm də yaratdığı obrazlarca. Vay! Nə oldu? Eybi yoxdur. Bəhd edin. Yox, mənə xoşdur. Təkisiz getməyin. Həm teatrda, həm də kinoda bir qədər nağıl personajları yaratmış Ağa Hüseyn Cavadov. Bu il onun da 120 yaşı tamam olur. Ağa Hüseyn Cavadovun çox qeyri-adi səsi vardı və hədsiz dərəcədə gözəl oyunu vardı, inandırıcı aktyor oyunu vardı. Zəmlətirəm! Hala baxıram! Ben yatıram! Hala baxıram! Halkı baba, bir rəmat görək, həkim baba indi haradadır? Həkim baba! Bu fil-filam, şu fil-filin əsünki rəmmaulən bilir. Ulduzları seyreylilən, Hələklərin sırrın bilən, hüsnün bilən, ayın, ilin, əsünçü rəmba olan, bilir. Heç zaman unutmayacağımız
komik obrazlar dedikdə ilk növbədə yada salacağımız dahi Azərbaycan aktyorlarından biri Ağasən Cavadov. Ağasən müəllim, ruhunuz şad olsun. Ad gününüz, yubileyiniz, 120 yaşınız mübarək. Hələ! Sirdaş. Məni sənə bağlayan, bağlayan eşqin, məhəbbətindir. Yollarında saxlayan, saxlayan sənin səbəbətindir. Tutsun əzi duman çən, qalasın dövərəmdən. Ürəyimi isidən, isidən sənin hərarətindir. İstənirəm gül çiçək, Azərbaycan Respublikası Prezidentinin sərəncamına əsasən bu il yubileyləri qeyd olunacaq mütəfəkkirlərimiz haqqında xüsusi sərəncamdan ruhlanaraq biz bu buraxışı etməyə qərar verdik. Və bu il İlyas Əfəndiyevin də 100 illik yubileyinə təsadüf edir. Bir piyesdə ki, qadın obrazı yoxdur. Mən onu piyes hesab etmirəm, deyərdi İlyas müəllim. Həqiqətən onun əsərlərində, dram əsərlərində hər birində çox parlaq və çox gözəl qadın obrazları var. Bütün bunlar Azərbaycan dram teatrı və ümumiyyətlə teatr tariximizə əbədi yazılacaq bir rollar və obrazlardır. Deyilənə görə İlyas müəllim öz işinə o dərəcədə tələbkar idi ki, yazdığı əsərlərin dram teatrında və digər teatrlarda hazırlığı zamanı özü gələr əyləşər, aktyorların bölünməsinə şəxsən özü nəzarət edər və bir də məşq prosesinə hər zaman baxardı. Mənim məhəbbətim əbədiyyətə qovuşmuşdur. Mən onun sabitliyini, gözəlliyini, əbədiliyini heç bir zaman bu qədər aydın hiss etməmişəm. Lakin siz harda olursunuz olun, mən bu sözləri həmişə sizə deyəcəyəm. Rica edirəm, həyəcanlanmayın. Dedim ki, narahat olmayın. Madem ki siz belədirsiniz, demək belə də lazımdır. Bugün mənim gözyaşlarım sizin səfərinizi kədərli eləməz. Siz onsuz da bu dünyada az dər çəkməmişsiniz. Yox, bircə dəqiqədə dayanın. Əgər bu dünyada insaf, ədalət varsa, qoyun sizin bircə oğlunuz yeryüzünün ən xoşbəxt adamı olsun. Sizin qəlbiniz bir də qəm görməsin. Siz həmişə, gecədə, gündüzdə mənim yanımda olacaqsınız. Sirdaş. Süleyman Ələsgərovun, tanınmış Azərbaycan bəstəkarının bu il 90 illik yubileyidir. Hər zaman sevinç hissi ilə xatırlayıram onu. Gözəl bir insan idi. Deyirlərinə görə milyonçunun dilənçi oğlu tamaşasında Bəşir Səfəroğlu bir gün Süleyman müəllimə yaxınlaşır və söyləyir: "Maestro, bəlkə mənim üçün xüsusi bir hissə yazasız." Və bu hissəni Süleyman müəllim sonradan əlavə edir. Yadınıza gəlir, həmin o musiqinin sədaları altında